Tərtərdə kiçik və orta biznesin dostu fəaliyyətə başlayıb. Qarabağ İqtisadi Rayonu üzrə sayca ikinci olan bu qurum Tərtərlə yanaşı ətraf şəhər və rayonların sahibkarlarında da biznes sahəsində dəstək və xidmətlər göstərəcək. Kiçik və orta biznesin dostu Tərtər rayonunda sahibkarlıq fəaliyyətinin inkişafı, yeni biznes subyektlərinin yaradılması, sahibkarların maraqlarının müdafiəsi istiqamətlərində dəstək və xidmətlər yerində göstərəcək. Bununla yanaşı lazım gəldikdə sahibkarlar müvafiq qurumlarla əlaqələndiriləcək, onların qarşılaşdıqları çətinliklərin həlli istiqamətində dövlət sahibkar əməkdaşlığı platforması çərçivəsində müvafiq tədbirlər görüləcək. Kənd təsərrüfatı sahəsi burada çox geniş imkanlar var investisiya üçün, həmçinin tinçilikdir, baramaçılıqdır və günə baxan Tumunun istehsalı zavodu burada fəaliyyət göstərir, regionda ən böyük və hesab edirik ki, başqa imkanları da sahibkarlara çatdırmaq üçün KOP dostu şəbəkəsi aktiv olaraq fəaliyyət göstərəcək.